Al matır bir tane uğrat abi. Lan görüm komanda dedi ki bəs əmr gəlib, tapşırıq gəlib, biz Şuşaya girməliyik. Tehran mənsum oldu bizdən bir yerdə. Tehran mənsum oldu, bizim hərbi səhv komandir idi. Komandir həmən o parol verdi. Allah-u Ekber, Allah-u Ekber. Bunlar da başladı Allah-u Ekber eləmək. Allah-u Ekber elədi, başladı göyüb atışma. Vətən uğrunda əzər ərinca verilir! Uşaqlar qayıt ki, bəs oradan səs gəldi. Götürdülər oraya, bir iki dənə avtomat attılar. Avtomat attılar. Bir də baxdı ki, şərəfsizin biri çıxdı, qaçdı. Qoca kişi idi. Orta yaşlı bir kişi idi, amma forma yanındaydı. Düşdük mundanla. Oradan qaç, buradan qaç. Apardı, saldı bizi simişqalığa. O qədər karnet attılar simişqalığın üstündə. Hamısı da jil kazat. Başımıza, gözümüzə dolaşa dolaşa buna şeylədi. Bunu itirdik. Açılıb bunu itirdik. İtirəndə simişqalıq var idi. Simişqalıqdan çıxan kimi o açıldı ki, kim qabağına çıxsa şeyləsin də vursun. Hamının üstündə tapança da var, avtomat da var. Açıldıq, açılan kimi Əliyev Arzu var idi. Əliyev Arzunun qabağına çıxdı. Əliyev Arzunun qabağına çıxan da əlim belə eləyib, nə belə, beləsiz adı yoxdur. Əliyev Arzu avtomatın qundağına vurmuşdu ağzına. Vurmuşdu ağzına, ondan sonra öldürmüşdü. Gətirdik, qoyduq yolun qırağına. O gələn nə məqsədlə gəlibmiş görəsən ora? Gəlməmişdi. Ha. O orada qalmışdı qamışlığın içində, qaça bilməmişdi. Ha. Qalmışdı qamışlığın içində. Bir əyəri qırılmışdı. Daha sonra baxdı ki, biz ora güllə atırıq, ondan sonra çıxdı. Çıxanda da ki, o beləsi də, heyləsi də, o vaxtında çıxmalı idi. Bir gün bizi yubadı orada. Mən Səfərov Vülqar Məzahiroğlu, Xocavənd rayonundan. En salih hərbi hissədə kəşfiyyatçı snayper kimi fəaliyyət göstərdim. Saat 7 zəd olardı, ücret tərpəndik. Yenə hələ inam yoxdur. Yenə hələ inam yoxdur ki, inanmırıq ki, yəni belə-belə bir şey olacaq. Gəldik, enterbenin içində, gedirik. Gəldik, neytrava çatdıq. Başımı lükdən çıxartdım, baxdım. Yanımda da bir qrup, 12 nəfərik. Başımı çıxartdım, sonra sağa-sola baxdım ki, həqiqətən də neytrallayıq. Asim var idi, Abbasov Asim. Bizim qardaşdı, şəhiddi. Əldim buna qışqıraraq dedim, yəni həqiqətən hamımız sevinirdik ki, sonra bu şey bizə yaşandı da, bu müharibəni biz gördük. Əldim aşağı qışqırdım ki, əm oğlu, bəs neytrallayıq. Çəkil-çəkil baxım, mən düşdüm lükdan, bu çıxdı. Baxdı, baxanda rəisimiz var idi, Kərbəliyev Siyavuş, Allah rəhmət eləsin, o da şəhiddi. Bu qayıtdı ki, Asim, sən düş aşağı, sən düş aşağı. Səfərov çıxsın, məndə snayper idi mən. Sən düş aşağı, Səfərov çıxsın, ərazini müşahidə eləsin. Ola bilsin, kimsə zada görsə, vursun. Əraziyə baxa-baxa gedirəm, postlara baxa-baxa gedirəm. Birinci eşelonu keçdik. Birinci eşelonu keçdik, gəldik. Valın yanına çatdıq. Valın yanına çatdıq. Minalı sahəndə keçmişik demək olar ki. Gəldik ora çatanda bizim enterbenin qabağında bir tank miniyə düşdü. Tank miniyə düşdü. Qaldıq enterbenin içində. Yəni içində olan da var idi, üstündə olan da var idi. Üstündə biraz baxdıq ora bura. Rəisə dedi ki, rəis, yəni buradan ora bir şey döldə. Yəni buradan ora kimi tanklarımız, BMP-lərimiz hərəkət edir. Bizim gözləməyimiz burada lazımdır. Düşək gedək. Dedər, dava, yığışın, yığışın, toplanın, bütün nəyiniz var, nəyiniz yox, götürün, tərpənək. Götürdük tərpəndik, Allah hamd olsun, bir adamda bir qorxu hissi yoxdur ki, ölərəm, şəhid olaram, bu olar, o olar. Sırf torpaq almaq məqsədi ilə də, yəni, o sevinclə getmişik. Düşdük, val istiqamətinə tərəf gedirik. Valın elə bir ki, bir istiqamətindən keçirilməli idi. Gəldik o valın başına çatanda, gəldik ki, bizim tabor orada lapatka ilə, sapyor lapatkalarına, yekə lapatkalarına, yəni kimin nəyə gücü çatır, nəyə imkanı çatır, başlayırlar şeyləməyə. Valı doldurarlar ki, texnikalarımız valı yarsın, keçsin.
Bunlar da elə bir ki, valın torpağını öz tərəflərinə çıxardılar. Biz tərəflərinə çıxartmıyorlar ki, bulu zeynadadan gəlib doldurub rahatçılıqla keçirdik. Hansı istiqamətdir? Qaraxanbəli. Qaraxanbəli istiqamətindəyik. Və biz ora çatanda rəis qayıtdı ki, Kəlbəliyev Siyavuş qayıtdı ki, bölünəyin iki qrupa, iki yarım qrupa. Biz, yəni tabur burada işini görənə kimi, biz qabaqlara, qabaq səngərləri, qabaq postları biz təmizləməliyik. Yəni kim var, kim yox, orada öldürdüyümüzü öldürəcəyik. Yəni təmizləməliyik ki, tabura heç nə olmasın. Elə-elə də oldu. İki yarım qrupa bölündük. Bunlar sağ istiqamətindən girdi, biz də sol istiqamətindən. Getdik postlara da, indi orada gəldik qəfildən, ani moment. Gəldik, çıxdıq posta, heç elə bir ki, düşmən elə bir ki, heç olmayan kimdən, heç nə kimi. Yəni, koxda da, maykada ərənən, oturan, duran. Yəni, saymaz yana bir şey. Girdik bura, postlara girdik, öldürdük. Dodun içinə qaçdı iki dənəsi. İki dənəsi dodun içinə qaçanda, səngərlə qaçdı. Dodun da başı bağlıydı, karıxdı, nədirsə. Getdi, girdi, özün süpürə saldı dodun içinə. Dodun içinə salanda Asim Abbasov qabaqda gedir, mən bunun arxasında gedirəm. Uşaqlarda arama tarman edir. Epiri çəkdim əlimdə, epiri çəkdim, doda çatmamış da sağa səngər dönür. Asimə dedim ki, əmə oğlu, keş səngərə, keş səngərə epiri çəkmişəm. Epiri çəkdim, attım dodun içinə. Dodun içinə partladı, toz duman çəkildi. Dedim, heç ora girməyimizə ehtiyac yoxdur, o dodun başı bağlıdır, bir başı bağlıdır. Girdik, baxdıq ki, daha ki, ölüb. Qayıtdıq, çıxdıq oradan. Qayıtdıq, çıxdıq, çıxanda bizi vurdular. Bizi vurdular, amma incavardan heç bir heç nə olmadı. Şey var idi, nədir? Zam komandirimiz var idi, Etiram Məmmədov. Etiram Məmmədov da bizləndir. Ermənin PK-sını götürdüm, gətirdim şeyə, səngərimizin yanına ki, bir dən lazımımız olar, ehtiyacımız olar. Bu qaçanları görəndə Etiram Məmmədov PK-nı çıxartdı, qoydu şeyin üstünə, səngərin üstünə. Qoydu səngərin üstünə, bu qaçanlara bir-iki üç dənə güllə atdı. Bir-iki üç dənə də bir-bir sink boşaltdı. Bir şey qabağa gedirik, qabağa istiqamətə gedirik. Bir dənə dod var idi orada. O doda da girdik, oranı da təmizlədik. Çıxdıq oradan, gəldik, kamera postu var. Elə bir ki, bunlar burada bölüyün dayaq məntəqəsidir. Dayaq məntəqəsində də bir dənə kamera var qabağında. Biri də arxada postun özündədir. Ora çatanda Asimdir, rəhmətdir, Abdulazadır, İmaməddindir, bizim qardaşımız. Üçümüz qabaq-qabağa bör-börə gedirik. Bör-börə gedəndə uşaqlar da arxamızda gəlir. Ki, yəni bir-birimizdən ara məsafəsi saxlaya-saxlaya gedirdik. Heç olmasa birimizə nəyisi olanda obisilərə heç nə olmaz. Gəlib ora çatanda Asimə dedim ki, əmə oğlu, dodun qırağına bax. Dodun qırağına baxanda dedə bu şərəfsizlər burada nə qədər imiş. Yavaşcana diz üstə otduq müşahidə elədik. Otduq müşahidə elədik, dedim çəkilin bəri. Çəkilin bəri, çəkildik. Çəkildik, valın böyrünə fırlandıq bizə yaxın olan kameranın yanına. Bir kamera bizə yaxındır, bir kamera da postun özündədir. Yaxınlaşdıq şeyə, kameranın altına. Uşaqlar da gəldi çatdı bizə. Gəldi çatdı bizə, dedim ki, bəs şeydir. Mən gedirəm şeyi düzəldim. Kameranın durbasının divinə şey qoyam. F1 qoyam. Gəlib buradan kəndirlə çəkəcəm, partlasın, şeyləsin, kamera düşsün. Getdim kameraya baxdım, ki, kameranı elə betonluyurlar ki. Yəni, mümkün də öldənə bunu F1 partladı, elə bir vəziyyətdir. Gəldik, oturduq orada, biraz istirahat elədik, dincəldik, suzad işliyə elədik. Kamera üzü düşmənə tərəf idi, mən onu görəndə. Başımı qaldırdım kameraya baxdım, bir şeydir, kamera fırlanıb biz tərəfə. Biz tərəfə çəkirəm. Biz tərəfə çəkəndə dedim, gəlin bunu vurağın, vurum, snaperlə bunu vurum, qaydağın arxıya, köməklə girəyim bura. Bura şeydir, çətin bir yerdir. Yəni, bura 7 nəfərin girməyə ağılsızlıqdır. Gedəyin, qrupla gələyin. Dedilər, ya, yaxşı. Kameranı vurdum. Qayıtdıq dala. Getdik həmən o birinci keçid zəmin valının yanına, gedib ora çatmamışdıq, bir də gördük ki, bizim BTR-lər gəldi. BTR-lər gəldi, qayıtdıq dala.
Təzən o kameranın yanına gəldik, çatdıq. Gəldik kameranın yanına, bunlar da hamısı yığıldı, səhv şəkilindən açıldılar. İndi elə bir vəziyyətdir ki, elə bir vəziyyətdir ki, bunlar da bizim Bakı hərbi hissəsidir. Bunlara belə yerdə qum sandığı kimi fason bir şey çəkdik ki, bax bura döyüşümüz belə bu vəziyyətdə olacaq. Heç kim heç nədən çəkinməsin, yəni inanmam ki, heç kim heç nədən çəkinmir. Bura bu vəziyyətdə girirdik. Ha, davay. Oldu, oldu. Biz öz uşaqlarımızı da yığdıq. Dedim, biz çıxacaq kameranın yanına. İlk bizim şok ateşimizlə, BTR-lər hərəkət eləməlidir. Desantla bir yerdə hərəkət eləməlidir. Dedilər, hə, yaxşı. O üçün uşaqların şəxsiyyəti, öz şəxsiyyətimizlə, yəni qrupun şəxsiyyətindən 7 nəfərik, 7-8 nəfərik. Qrupun şəxsiyyətindən qalxdıq o vurduğumuz kameranın dibinə. Bura çatanda Rəhmətli Abdulazadə İmamməddin qumbar atan idi. Sariyə Fərid var idi. Sariyə Fərid də sağ olsun elə hara gedirdi. Erməninin muxasını götürürdü amma qismət olmurdu onu atmağa. Mən qismət olurdu atmağa. Götürdüm mən də şeyi muxanı. İmamməddinə dedim ki, sən vurursan dodu. Vururuq dodu gəlirik. Tanklar, BMP-lər hərəkət edir. Elə bir ki yol açırıq da bunlara. Şok ateşinə. Ara məsafəsi nə qədər olar? Ara məsafəsi belə götürəndə, hava yolu ilə götürəndə 200 metr. 200 metr aramız var. 200 də heç olmaz. Belə az olar. Biz ucə başladıq bunu atmağa. Biz bunları atdıq bu qrantamyotla, mən Muxa ilə... Gecədir? Fırman, yox, günüz. Qrantamyotla bu vurdu, Muxa ilə də danca mən vurdum. Dod da dağılan bir şeydi. Elə bir şeydi ki, BTR onu güclə dağıtdı. Biz bu şey keçdik avtomatlara. Keçdik avtomatlara, avtomatlardan atanda BTR-lərimiz hərəkətə davam elədi. Hərəkətə davam elədi. Birinci o dediyim o yol istiqamətindən yol tərəfə, sahə tərəfə çox BTR düşürdü. Sağ, sol tərəfə elə bir ki yol istiqamətindən bu həmin bu posta gedən yol istiqamətinə bir dənə BTR düşür. Nə hamısı dəbərdi. Bu dəbərmədir. Bütün işlərində ən çoxsunu bu BTR görəcək. Bilirəm ki, bu görəcək. Biri var düşmənlə lob-lob gələsən, biri var düşmən səni çəp pütöy hədəf görə. Çöndüm arxaya ki, bu ləngiyib. Bu birisilər ucaya hərəkətə davam edib. Bizimkilər də atır, dayanmadan atır. Qışqıra-qışqıra getdim BTR-in yanına. Dedim, bu qışqırmaqla BTR-in içindəki mənə işləndi. Gəldim, yaxınlaşdım buna, əlimlə vurdum ki, tərpən. Mən də bunun böyründə bunu qaldırdım yuxarı. Qaldırmaq ilə həmən dediyim dodu yoxdur. Həmən dediyim dodu bir neçə dənə güllüyə dağ-dağ elədi. Cırıq-cırıq elədi. Təzərdən keçdi şeyə. Desantla bərabər BTR-lərin böyründən hərəkət edirdik. Getdik, gəldik, çatdıq ora. Çatanda... Üzr istəyirəm. Bizim elə izləyicilərimiz var ki, qadınlardır. Bu dodun nə olduğunu zəhmət olmasa başa salarız. Dod bilirsən nədir? Dod onların bizi müşahidə eləyəcək yerləri. O da ora çox möhkəm olur. Əslində elə onlarda da möhkəm olur, bizdə də möhkəm olur. Yəni bir nəfərlik orada, bir nəfərlik, üç nəfərlik belə müşahidə yeridir. Bura gəldik, çatdıq. Çatanda sujə çəngərin üstündə. Gəldik bunların sujə çəngərinə çatdıq. Gəldik bunların çəngərinə çatanda dedilər ki, atmayın, heç kim atmasın, kəşfət girir, arama tarımaya, binanın arama tarımasın. Burada da yaşayış yeri 3 dənədir. 3 dənə addelinin yaşayış yeri, hamamı, üzr istəyən məyək olsuz adı, hamısı addelinin. Girdik biz də 7 nəfər, girdik qruplara bölündük, girdik hərə bir istiqamətdən girdik yaşayış yerlərini. Yəni yaşayış yerlərini arama tarama eləmək bizim üçün daha bir vacib olan bir şeydir. Yaralıdı, yaralısı da hərəkət edir. Abdulazadə İmamməddinlə mən bir yerə getdik. O uşaqlar da başqa-başqa yerlərə getdik. Biz getdik, binaları aradıq, arama tarım elədik, qayıtdıq, gəldik. Qayıtdıq, gəldik, sən gələk. Uşaqlar qayıtdılar ki, bəs yaralımız var. Yaralımız var, şəhidimiz var. Nəsə, o işim oradan-buradan qrupların hamısı yığıldı. Rəhmətli Asim tapa bilmədik. Asim şəhid olandan sonra bizim qisas başladı. Bizim gözümüzdə olan qisas, düşmənə olan nifrətimizi daha da artdı.
Daha da artdı, Asimi çıxartdıq, gətirdik. Qoydum Kamaza. Bir dənə də tankistlərdən var idi şəhid. Onu da qoydum Kamaza içində. Götüm apardım. Apardım diaqnostikaya qoydum. Abratını qayıtdım gəldim. Gəldim bizim aşağı arxada ehtiyat qrupumuz var idi. Mən bunun qrup tam deyil. Qrupa ehtiyat gətirməli idim. Getdim o ehtiyatları da götürdüm. Gətirdim. Mənim istiqamətimi dəyişmək istəyirdilər. Getmək istəmədim ora. Yenə biz öz uşaqlarımızın yanına getməli idim. Söz yox. Amma yəni bizim qrup komandirimiz içimizdə də yaşlı Asim idi. Asim şəhid olandan sonra qrup komandiri əvəzi kimi tabi ki yəni yaş söhbəti deyildi də baş söhbəti idi bizdəki. Ən axırıncı iki nəfər qalana kimi bir nəfər qrup komandiri sayılır. Komandir heyəti sayılır. Madirlər sən oraya getməlisin. Dedim yox getmirəm. Mən gedirəm şeyə. Həmin vaxtı rəhmətli Abdullahzadə İmam Mədini zəng elədi ki bəs rəis gili tapmışıq. Dedim sağdılar, dedilər, dedi yox, şəhid. Şəhid olublar. Hamısı dedim ki, dedilər ki, hə. Bəs gəl, kömək eləyək, çıxardaq. Dedim da, məni burada heç kim saxlaya bilməyəcək. Heç kim də saxlaya bilməz. Qərəqə rəis dedi ki, gedəsən ora, biraz spor açdı elədi. Dedim, yox, gedirəm ora, gedirəm onları çıxartmağa. Gəldik bura çatdıq, bunların yanına çatdım. Hamısını gördüm. O uşaqların hamısını gördüm. Ondan əlavə bir dənə leytenant var idi, bir dənə də zabit var idi, bir dənə də əskər var idi. Bunların hamısını qəşək götürdük. Hamısı da gülər yüz, şəhadətlərinə qovuşmuş kimi. Götürdük qardaşlarımızı son mənzilinə yola saldıq, göndərdik evlərinə. Hamımız da belə fikirləşirdik ki, Allah-u Əkbər irəli bir dənə düşmənə ürək yumuşaldıcı bir şey yox. Ölüm də ölümdür. Düzdür, bizim şəriətimiz uyğundur. Baş kəsmək, əl kəsmək, nəmin o bizim şəriətimiz uyğundur. Öldür də əlində avtomat var, əlində tapanca var. Öldür. Öldür, ürəyin rahatlaşsın. Bir gün qaldıq orada. Bir gün qaldıq həmən posta. Ağacından, üstündən də biraz şeylik var. Və qınamıram. Sonradan hər şey gəldi. Prostamba gələ bilmirlər də. Döyüşün başlanğıcı idi. O dalovlu vəziyyət idi. Gətirən yox idi. Gələn yox idi. Özümüz qoymurduq gəlməyə. Bir dənə inək vurduq. İnəyi vurdular. İnək biri düşdü şeyə. Kanala. Çıxardan mədilər. Bir başqasını vurdular. Bir başqasını vurdular. Gətirdilər. Doğradıq. Kəsdik. Doğradıq. Doldurduq qazana. Qaynatmaqda. Başqa nə var ki? Qaynatıq yəyəcəyik. Sonra biz verdilər bu dediyim bu boşluq deyilən bir yer. Boşluq əslində deyil idi. Prostamba elə bil ki bizim qardaşlarımız var. Yəni adın çəkməyəcəm. Yəni belə qardaş kimi deyirdik. Yəni danışanda deyilən. Qardaşlarımız oradan növbəti tapşırıq gəldi. Onları oradan çıxartdılar. Çatdı ora məruz elədi ki biz buradayıq. İrəli komandası verildi. Qabağımızda bir dənə hündür təpə var. Hündür təpənin biz yerləşməliyik ora. Qaraxan bəyli demək olar ki, o istiqamət doğru gedirdi Seyid Əhmədli istiqamətində yəni, gedirdi. Yəni Füzuli. Hə, Füzuli. Qaraxan bəylindən elə bir ki, Qaraxan bəylinin sağına keçmişik. Ücək istiqamət olaraq belə götürəndə, istiqamət olaraq Seyid Əhmədli istiqamət. Seyid Əhmədli mən bildiyimə görə ən çətin alınan yerlərdən biri oldu. Hə, ən çətin olan döyüşlərdən də biri də oradaydı. Nəcə gəldik, ora çatdı, qrup hazırladıq, qrupdan çıxdıq. İrəli, irəlinin başqa variantı yoxdur, irəli. Qısa salmaq istəsə, 5 qardaşımızı bir yola saldıq, birini də bir yola saldıq. Hamısı bizim qardaşdır, söz yox. Amma bizim adamın içində nifrət soyanır ki. Torpaq mənim, sən kimdən döyüşsən? Evlərin arası ilə gəldik, gəlib çatanda bizə 3-4 dənə güllə atdırlar. Erməni sanayperi 3-4 dənə güllə atdı. Güllə atdı, hərə bir evin arxasında sipər aldı. Biraz sən gələndən sonra bizim artilleriya atdı. Bizim artilleriya atan kimi biz hərəkətimizi yenə davam edədik. Davam edəndə orada ayağıma müsmar girdi. Taxtanın üstündə müsmar var. Müsmar girdi. Nə müsmar, müsmar nədir burada? Güllə dəysin qıl sənə, yenə gedərsən. Yəni, qardaş qısası var ya gözümdə. Taxtanı çəkdim, çıxartdım ayağımdan, getdik. Getdik, bunlarla biraz atışdıq. Getdik, həmin yerə çatdıq.
Yeti hemen yeri götürdük. Ne dayaz bir tane sen geldi. Yerleştiği ora. Biz öz grupumuzu yerleştirdik ora. Biz öz grupumuzu yerleştirdik ora. Mercil dedi ki biz buradayız. Bunların da düz kabağı da. Evlat işıqlandırım diye. Döyüş. Döyüşün gedişatıdır. Deyirlerdi, deyir benden sonra kimi görüşürüz. Burası yer ödüm, gördüm ben orada. Bak burada da yer ödüm, sen buradan gel, burada orada da. Almatıp bizden uğratır. Ben görüm hardan görüşürüz. Oy lan. Bizden uğratır, yok önemli. Mayalanın at. Buyurun ölmeyesin. Sen yok. Ha bu ara gidin. Halit. Ermenilerin, bunların elə bir ki valının qabağı da, valının içində bunlar bizdə elə bir ki mövqeylər qururlar özləri üçün ki bizdən atışmaq üçün də, yəni siper alırlar nəyəsə. Ora müşahidə elədik, baxdıq elədik, 2 gün yağış yağdı. 2 gün yağış yağdı, bizdə həmən günü gəlmişdi ora. 2 gün yağışda islandıq. Biz qardaş o mismar girən ayağından necə dözür? Heç nə. Heç nə hiss eləmirdim. Bu dəqiqədə onun izi var. İzi qalmağına izi var idi. Prosto amma heç nə hiss eləmirdim. Orada o deyir ki, birdən deyir ki, bir dənə susuzluqdan körlük çəkdiyimiz vaxtlar olub. Amma belə nə acılıq bilmirsən, nə ağrı acı bilmirsən. Gəldik, o yağış yağdı 2 gündür, deyədi, bu onsuz da buradayıq. Onsuz da buradayıq. Artilleriya təzdəndən atmalıdır, biz ora girməliyik. Özümüzə alaçıq kimi yer düzəldirik. Hərbiçilər çox maaş alır. Hərbiçinin aldığı maaş babıdır. Çəkdiyi əziyyəti görsün heç olmasa bir yerinə. Yerimiz də çək, yatdığımız yerdir. Çək yerimizi, yurdumuzu. Başımızın üstündə bir qamış çək. Yuxarı çək. Qapaçılar gəlir. İnşallah bu qoranı Qarabağda, Laçın suyuyla, Kəlbəcərin suyuyla əvəz edəyək. Allah qoysun. Biz də getmişik stopa gətirməyə. Dedilər ki, bəs Niftiyə vuruldu. Niftiyev vuruldu. Buna ilkin tibbi yardım göstərdi Niftiyev xəyalı. Niftiyev xəyalının qanaxmasını dayandırdım. Qarın boşluğunda, qarın boşluğunda heçindən. Fərd sarı paketi zat qoyduq. Normal növəziyyət, prosto uşaq biraz üşüyən fasonda. Axşamdan da islanıb, paltar da yaş. Uşlatımı çıxartdım, attım bunun üstünə. Dedim, gözlə tələsmə. Gözlə tələsmə, səni çıxardacaq. Apardıq bunları, qoyduq, qayıtdıq, gəldik. Təminat götürdük. Təminatda bizə açığı heç özümüz qoymuruq gətirməyə. Təminat da götürdük, gəldik həmin yerimizə. Həmin yerimizdə bir gün qaldıq. Hərbi komandir dedi ki, keçməlisiniz sağa Səddamın yanına. Səddam var idi tabur komandiri, kapitan. Keçdik, getdik Səddamın yanına. Elə bil ki, uşaq bizi görəndə, uşaqlar bizi görəndə elə bil gözlərinə işıq gəlirlər ki, hə, şükür. Yəni, içimizdə kəşfiyyat var. Zədən, yəni, daha da biraz ürəklənirdilər. Gəldi Səddamla görüşdü. Səddam nağayraq neyniyə? Dedi ki, bəs əmr gözləyirik, əmr gələcək bizə. Qabağımızda narlıq var, narlığa girməliyik. Dedim, hə, gedək. Səddam da ora iki dəfə gedib. Yəni, kömək olmadığı üçün bir də abratını qayıtmışdı. Atışıb qayıtmışdı. Komanda gəldi. Komanda gəldi ki, bəs vırmışıq oranı. Girin. Səddam qoşuldu bizə. Tərpəndik. Gəldik Narbağına çatdıq. Narbağına çatanda Erməni başladı bir-iki dənə güllə atmağa. Ha dedim Səddam, bunlar nədir, bu nə, bura nədir belə? Dedik ya belədir də vəziyyət. Bu Narbağına girməliyik. Narbağına uca təmiz çatmışdıq. Tab oradan iki dənə əskər səngəri bu bir tərəfinə keçirdi. Səngəri bu bir tərəfinə keçəndə biri keçdi, yaralandı, obrisi də ondanca keçdi. Çıxartmaq məqsədi ilə, nədirsə, çıxartmaq məqsədi ilə çox güman ki, elə həmən yaralı da yaralını çıxartdı, bir-birini çıxartdılar. Dedim Səddam, bu birisi tərəfdir, elə bir ki, Narbağı üzbə suratdıq, sağından səngər gedir. Səngər gedir, dərinlə səngər gedir. Dedi, bə, bura nədir, dana, bu nədir, bura girmisən, dedi ki, yox, girməmişəm, gedəyəm, burayla gedəyəm. Səddam da düşdü qabağa, yavaş-yavaş getdik. Gəldik. Narbağı, Jeləbəki qalır bizim solumuzda.
Arada çıxıb başımızı qaldırırıq, Narbağında bir inincinliyi yoxdur. Biz də 15-16 nəfərik. Gəldik bura çatanda, həmən dediyimiz yerə ki, bax, qabağımızda stolpadır, stolpanda məftirlər, zatlar da hamısı dolaşıq. Biz düşməni görürük, düşmən bizi görmür. 100-150 metrində yarı çatmışıq. Ürək istədikləri kimi nə hərəkət edirlər? Yatan yatı, valın içindir. Minamyot sektorlardır. Bir də yaşayış yerlərdir. Bunların üstündə açıq-aşkar görürük. Val da üzü bizə tərəfdir. Üzü bizə tərəfdir. Valın içində də ki, 50 nəfər. Bəlkə də 50 nəfərdən artıq belə o dığalardan var. Sattama dedik ki, bax, bura bir dənə yaylım şeyləyək də, koordinat verək, buranı vursunlar. Dedi ki, Sattama dedi ki, demişəm, buranın yaylımını demişəm. Koordinatı nətər deyirdi? Koordinatı xəritə ilə çıxardırdıq. Xəritə ilə, bir öz yerimizi təyin edirdik. Öz yerimizi təyin edirdik, öz yerimizdən qabaqda, qabaq yerdə təyin edirdik. Yəni, biz buradayıq, onlar da buradadır da, yəni, bizə tərəf gəlməsin, o tərəf. İmam Əddinə dedim ki, rəhmətliyə. Dedim, İmam Əddin, o da odur var, ha. O da odur vur, şey, minamiyyət sektorudur. Ora dağılsın, başlar qarşısından, mən də şeyin için, bunların toplumun içine atacağım. Muxanın toplumun içine vurur. Dedi, yaxşı. Daraqlarımı çıxartdım, yığdım səngəlin döşünə. Hamı daraqlarını çıxartdı, yığdı səngəlin döşünə ki, buradan yana qaçmaq mümkündür, da bunları qoymayacaq ki, buradan qaça. İmam Əddin gözünə döndüyüm, Dodu uçurdu avya. TBG ilə vurdu. TBG ilə vurdu demin, TBG qaldırdı göyə. Həm də məsafə yaxındır. TBG ilə vurdu, Dod qalxdı göyə. Dalınca şey vurdum. Bunların toplumu, bu yatışdıqları yer, yemək yedikləri yer, sigaret çəkdikləri yer yoxdur. Bunu vurdum. Bunu vurduq, vuran kimi götürdük avtomatlarımızı. Götürdük avtomatlarımızı da o otu biçənlə tək otu biçirik. Elə bir bəyir. Qaçan elə bir ki, baxdım ki, biri qaçır arxaya. Həm qaçışının sürəti, həm də elə bir ki, güllənin sürəti. Bunu babat fırlatdı. Fırlatdı, o birisində baxıram, da heç kim yoxdur, qaçanca tərpənən yoxdur. Ancaq qaçan varsa, hamısı yerdədir, leş-leşədir. Qaçan varsa da, əyləm aşağı, baxıram, elə uşağın hamısı da baxır, görür ki, hansı tərəfdən hərəkət varsa, risk oradan çıxır, vurur. Orada Sadıq Onbehbalı yaralandı. Sadıq Onbehbalı yaralandı qılçasından. Əliyə varcı götürdü, onu çıxdı. Götürdü, onu çıxdı. Minamiyyət düşdü böyrünə, 60-lıq minamiyyət düşdü böyrünə. Obrisi qılçası da yaralandı. İki qılçası da yaralandı. Götürdü, çıxdı. Dalınca Səddam yaralandı. Səddam qoluna yaralandı. Bu sol qolunun sümüyü sındı. Yəni ki, ancaq qəlpə yarası olar. Yox, güllə idi. Hə, yox, biz güllə vurdu. Güllə ilə vurdular Səddam. Səddam vuruldu. Səddamla böyür-böyür idim. Mən yerimi dəyişdim bu tərəfə. Gəldim bu bir tərəfdən atmağa. Xəyal, Abdullayev xəyal getdi Səddamın olduğu yerə. Səddamın olduğu yerdə atmağa. Getdi oradan atan kimi dedilər və xəyal da vuruldu. Xəyal tutduq çiynindən, kürəyindən. Çəkdik səngərin dərin yerini. Çəkdik arasından yaralanıb da başından. Güllə buradan girmişdi, burada dayanmışdı. Xoşum, buranı vurduq, dağıtdıq hər tərəfi. O bir tərəfdən ki, BTR-imiz hücuma girdi. Hücuma girdik, orada oturmaq üçün. Həmən Mamed bunların arxadan olan qüvvəsi var imiş. Arxadan olan qüvvəsi Ehtiram Məmmədov, zam komandirimiz. Gördü ki, bizi həqiqətən də minamiyyot atəşinə nə tutdular. Gecən qaldı orada. Ayın 10-u günüydü. Əlim qulağımı təmizləyirdim, qulağımı belə tərpədəndə gördüm, qulağımdan isti nəyisə gəldi. Qulağım eşitmir, heç ələni eşitmir. Yəni, minamiyyət düşmüşdü, iki gün elə bir giriş kimi hərəkət elədi, amma biri açıldı, biri qaldı. Qulağımdan isti su gəldi, əlimlə belələdim, baxdım ki, yox, bu isti su deyil, qandı. Qulağımdan qan gəlir, burnumu tuturam. Qulağımdan şey gəlir, hava çıxır. Bir gün də biz qaldıq orada, maşın gəldi. Maşın gəldi, bizi götürdü, gəldik Çanaqçıya. Gəldik Çanaqçıya, Çanaqçıda biz düşdük, maşınlar yerləşdilər orada, burada. Allahverdiyev azadından ikimiz
qalxdıq, dedilər uşaqlar gedib daşaltı tərəfə, daşaltı istiqamətinə. Bir PK, bir də silahım, 200-lü sinklə dolamışam boğazıma, qalxırıq, dağı meşəni qalxırıq. Gəldi, çıxdıq, dağ açdıq, dərəni açdıq, meşədən keçdik. Gördüm dərənin dibində, dağın dibində 3-4 nəfər var. Bunu da qışqırdım ki, siz kimsiniz, siz kimsiniz, Allah Əkbər, Allah Əkbər, parol da Allah Əkbər idi. Bizim uşaqlar imiş, bizim əskərlərimiz imiş. Əskərlər qışqırdı oradan, Ağayev Şəhriyar var idi, Səlimov Tərlan var idi. Bunlar qışqırdı, rəhmətlik əzamini gətirmişdilər oraya. Bizim əzamin, İskəndarov əzamin var idi, elə day-day deyirdi, Aqsaqqalı idi, bölüyün Aqsaqqalı idi. Allah rəhmət eləsin onu. Qılçasından yaralanmışdı, onu gətirmişdilər ora kimi, təhvil verirlər, qayıtmaq istəyirlər arxaya deyib, biraz oturaq, dincələk, gedərik. Dedim, biz gələk ora, siz gəlirsiniz bura. Dedi ki, yox, staşına, siz gəlin bura, siz gəlin bura. Buradan azant yol var ora getməyə. Bunlar oradan daşaltıya çatmamışdan şeyliklər, gəliblər. Gəldik, getdik bunların yanına. Bu yanımızda olanlardan bir yerdir. Getdik bunların yanına. Getdik daşaltının girişinə çatanda ayın 5-i, 5-i, 6-sı. Gəldim, baxdım ki, İmaməddin şəhid olub. Çox şəhidimiz oldu. Ya burada sözdənə bir dənə fikirəksən ki, heç olmasa bir 7 nəfər, 8 nəfər olsun. 7-8 nəfər olsun. Gir arasını özünü də partlat, onları da partlat. Da o şərəfsizlər də partlat. Yəni, elə bir vəziyyət, elə bir şey psixologiyadır. Muhammeddini gətirdik, körpünün yanına çıxartdıq, orada şəhidimiz Sənan var idi, səfərbəri ilə gəlmişdi bizə, Allah rəhmət eləsin, mən onu sonradan getmişdim, evlərini ziyarət eləmişdim. Öpürəm, o ananın əllərindən ki, elə bir evlat bizə göndərmişdi, döyüşdü, kişinin oğlu döyüşdü. Bir ana, bir bazı qaldılar evinin altında tək, şəhid oldu da. Bunların hamısını gətirdik. Qarazadə var idi, daşaltıya kimsə deyə bilərək ki, birinci maşını mən sürmüşəm daşaltıya. Mən onların heç birisini görməmişəm. Bir dənə Qarazadə var idi, şofir. Qarazadə gəlib çıxmışdı ora, haradan gəlmişdi, nətər gəlmişdi, ürəklə şofir idi. Qarazadəyə dedi ki, bəs qalma da burada. Yıx şəhidlərimizi, yaralılarımızı, yıx yaralımızı, şəhidimizi çıx. Gecədir, qaranlıqdır. Çıx, daha yaxşı. Yığdıq şəhid, yaralı, yəni arxin olaq ki, qalmadılar da bunlar burada. Qalmadılar torpağın üstündə, geçsinlər evlərinə. Hərbisə komandinə əlaqə çıxdıq. Komandı dedi ki, bəs əmr gəlib, tapışırıq gəlib, biz Şuşaya girməliyik. Da ucaq hazırlaşdıq, çıxdıq. Çıxdıq, daşaltı pirvalda, pirval kimi yoldu. O yol gedəndə Nusiyyə Surxay var idi. Tabor komandiri, Qəşətə döyüşmüşdü, Qəşətə döyüşüb. Elə bir ki, iki yol ayrıcıdır. Biz buradan gəldik, bunlar da ana xəttdən gəlir, biz gəlib bunlara birləşməliydik. Surxa elə oldu ki, bizdən iti addımlarından bizi qabağa keçdi. Tehran Mənsumov da bizdən bir yerdədir. Surxanın taboru keçdi qabağa, bir pirival qalxdıq, ikincisini qalxdıq, əri döngən dönəndə atışma düşdü. Atışma düşdü, hərə çəkildi bir dağın dibinə və daş altının silsilədək. Yaralı şəhid, yaralı şəhidləri Allah verdiyi vaza çinində çıxartdı. Şəhidlərin bir neçəsini çinində çıxartdı. Güllə sağına soluna atır. Güllə həmən vaxtı güllə sağına soluna atır. Yenə ona baxmayaraq yaralı şəhidləri çıxartdı. Biz daşaltıya, bilsən nətər, allacı bir şey olmalıydı. Allacı bir şey olmalıydı ki, biz daşaltıya girməliydik. Bizim xüsusi təyinatlılar girməli idi Şuşaya. Manevr eləyib girməlilər Şuşaya. O məqsədlə biz daşaltıya girdik. Bizim o xüsusi təyinatlı, bizim o qardaşlar, biz o həmən vəziyyətdə, o vəziyyətə çatanda Muxtarkənd, bir də Şuşakənd. Şuşakənd götürmüşlər, biz deyirlər. Bir dənə qarşımızda qalan daşaltı idi. Daşaltıya da biz girəndən sonra, o qardaşlara xeylaq yol açırıq da, bu gedib Şuşanı əsas yollarını tutmaqdan ötəri bunlara şərait yaradırıq. Bizə sonra komanda gəldi, dedi ki, siz orayla getməyin.
siz qayın dala çıxın koridor yoluna tərəf çıxarsınız. Yəni dağın üstünə çıxın, neçə yüksəklik deyirlər. Ora çıxın, ora ilə hərəkət edin. Qayıtdıq, gəldik o dağı bir müsibətlə, bir vəziyyətlə. Gəldik, çıxdıq. Dedilər ki, koridor yoluna çatdınız. Dönüm koridor yolundan sağa. Bəs bizim xüsusi təyinatlılar oradadır. Yəni narahat olmayın. Keçin. Gedin ora. Gəldik, çatdıq şeyə asfalta. Asfalta çatdıq, dedilər sağa dönün, promo girin Şuşaya. Sağa döndük, girdik Şuşaya. Bax indi həmin yerinə gəldim. Demək, kəşfiyyat qrupu arxamıza gəlir. Qabaqda Allahverdiyev azaddır mənəm. Bir də hərbisə komanda idi. Yan-yana gedirik. Birdən reski qulağım sataşdı bunların səslərinə. Dedim komandir, bəs erməni. Erməninin səsi gəlir. Deyə bu yaxınlıqdadır, haradasa bu yaxınlıqdadır. Komandir həmən o parolu verdi. Həmən o parolu verdi. Allahu Ekber, Allahu Ekber. Bunlar da başladı Allahu Ekber eləməyə. Allahu Ekber elədi, başladı göyüb atışma. Elə bil ki, bu dizimi qoymuşam yerə, bu dizimə də əlimə dayaq vermişəm. Atışırıq. Nə tər atışırıq? Səhərə yaxındır, hava tam işıqlaşmayıb. Güllənin çıxan alov istiqaməti yoxdur. Alov istiqamətində güllə atırıq. Burada da nədir? Ermənin polisləri. Bizim o xüsusi təyinatlılar bunlarla da bunlar da rastlaşıb. Bunların sol tərəfində bir dənə təpə var, hündür təpə var. Hündür təpədən də dağdır. Hündür dağdır. Dağda bizim o xüsusi təyinatlılar da var. Onlar baxdı ki, bunlarla atışan 100% bizimkilərdir ki, yolu səhv salmışıq və yaxud da bu istiqamətlə getməli döyülmüşük. Bilsən hansı istiqamət şey, nədir? İsa bulağı yolu. Bu qılçamdan güllə yara saldım, sol qılçamdan. Sol qılçamdan güllə yara saldım, amma heç nə hiss eləmirəm. Bunlarla atışa gördüm ki, ayağım qızışır. Ayağım qızışır. Durdum ata-ata. Özümü tulladım aşağı. Özümü tulladım aşağı. Yıxıldım bubursa qılçamda. Bubursa qılçamda dizi. Dizim dəydi daşa, qaya daşa. Qayıtdıq dala. Bizə komanda verirlər ki, qayıdın dala, siz meşə yoluyla Xankəndi yolunu tutasınız. Gedin ora. Qayıtdıq, fırlandıq, gəldik. Gəldim arxaya. Qanaxmamı dayandırdım, özümü dayandırdım. Komanda gəldi ki, İsa bulağı ilə, İsa bulağı yolu ilə çelirsiniz, gedirsiniz. Gəldik meşə ilə, dağla, dərə ilə, çayla, bizə bir dənə bələdçi gəldi. Bizə bir dənə bələdçi gəldi, o Xankəndi yolunu tutmaqdan ötərə. Gəldik, çatdıq həmən bu Xankəndi yoluna. Uzun yollar deyək ki. Uzun yollar, meşə, çay. Yaralı vəziyyət. Yaralı vəziyyətdə. Yəni, bu bizi bələdçi aparan da yaralıdır. O yazıq da yaralıdır. Gəldik, çıxdıq Xankəndi yoluna. Uşaq Xankəndi yolunu tutublar. O 52-nin xüsusi təyinatlının haqqına heç kim girənmədi. Yəni, onlardır. O Şuşanın Fatihə həqiqətən onlardır. İndi bəzilərini görsənə, videoda görsənəsə, bir insana bir etqə yaraşmır. Bu insanın başında qoyanda bir etqə görsən ki, yaraşmır da bu saat, sənin işin deyil bu. Onun yəsi var axı. Ona görə kurs keçib o papağa qoyub başına. Axı, sən kurs keçmədin, sən başına papağa qoymuşsan, heç zada yaraşmır. Danışanda da əməli danışmaq lazımdır ki, yəni onların haqqı yeyilməsin, o qardaşların haqqı yeyilməsin. Gəldik, çıxdıq Xankəndi yoluna. Tank gəldi, tank gəldi. Xüsusi təyinatlılar tankı vurdu. Tankı vurdu, içindəkilər düşdü, qaçdı bizə tərəf. Qaçdı bizə tərəf, biz də onlar, yerdəkiləri vurduq. Tank öz-özünə qayıtdı dala. Yəni onların əməyini heç kim itirənmədi, qardaş. Neysə, noyabrın 8-dir, minamiyyət düşdü. Həmən biz olduğumuz, bizə kömək də gəlir. Təsəvvür elə ki, Xankəndinə bir çaxnaşma düşüb, Xankəndinə bir vəl-vələ düşüb, Xankəndində hər gecə turboqa verirlər ki, çıxın da gəlir, müsəlman gəlir, Azərbaycanlı gəlir, türk gəlir. Noyabrın 9-cu günü saat 4-də gün orta Artilleri rəisinin, elçinin üstünə düşdü minamiyyət. Buradan bir qılçası üstündə idi, üstündə olmanı, onun sümüyü qıranmışdı. Orada mən də yaralandım. Sol qılçamla, sağdan yaralanmışdım, soldan yaralandım, çiğnimlə yaralandım. Birinin qolu elə buradan getmişdi. Buna sarğı qoyduq, jüqut qoyduq, biraz düzəldi. Biri də bunun yanında var, yazıq belə uzanıb, buşlatın üstündə uzanıb. Deyir ki, starşınar, indi vurmuşam axı buna morfin. Deyir starşınar, nə olar, o iğnənin birini də vur.
vurmak olmaz. Bir defa olabilir. Ya derim senin neyin var aga? Sende bir tane kolundadır. Buradan sivirif. Bir de buranda sivirif. Ondaki kan akmasını dayanmışım. Salamatçılıktı. Dedi yok öz taşına partlayıram. Geldim bunun yanına. Dedim bir böyle söndürüm. Söndüm ki yazığım bu onurga sütunu yoktu. Onurga sütunundan sümüğü gelpenin sümüğü girip sağlı içeri. Ve ciğerini zedelenmişti. O bilmem kaldı kalmadı. Mən de kalmadı. Şehit oldu. Birinin de kalpa başından girip ve gece hır hırıldayır. Gün ortadan olan şeydir ve hırıldayır. Geldiler ki başlarına şeydi. Ne deyir? O başından kalpa giren yine kan akması başladı. Geldi binti yandırdım. Təzənin başına bağladım. Saat 12'ye kalmıştı. Dediler ki bəs ateşkəs elan olunur. Heç kim güllə atmasın. Ki kardeş avtomatlar göydə oynayır. Şap-başap göyə avtomat atırlar. Sevindiklerinden. Ha ne olur? Ne məsələdir? Dediler ki bəs şeydir. Qələbə çaldıq. Mən bildiyimə görə kardeş sənin ailə üzvlərin sənin məzarını qazıblar. Ha, 4 gün qazıblar mənim, qəbrimi qazıblar, mənim xəbərim yox idi. Mən elə bir ayın 5-dən tutardım. Onuna kimi məndən xəbər almayıblar. Kimsə də mənim şəhid xəbərimi nətər verib. Vüqar olub, Vüqar adında bir nəfər olub, şəhid olub. Elə biliblər ki, həmən Vüqardır. Aşağı düşən adamdan da o yaralıdan soruşurlar ki, bəs Səfərov Vüqarı görməmişsiniz? Deyir ki, yox da Səfərov Vüqar şəhid oldu, qaldı orada, götürə bilmədik. Belə bir şey. Yox, qaldı neytrallar. Neytral var. Hamısı bizim. Neytral nədir? Neytral, sən onu, özün yaradırsan, o neytral olur. Ora neytral deyil. Ailəmə xəbər verirlər ki, bəs şəhid olub, gətirirlər. Gətirirlər şeyə, nədir, diagnostikaya. Bir iki saat da gələr. Gedin, oradan götürün. Qardaş, bu müddət ərfəsində nəcə ailə üzvlərinizdən danışmadınız? Mümkün deyil orada danışmaq. Orada set yox idi. Orada Şuşada set yox idi. Sanatçıya düşündü, o yaralarla bir yerde orada düşen de o qələbəni eşitəndə götürdüm mən evə zəng elədim, papama zəng elədim. Da qohum, əqrəbə, Bakı, Şəki, kim var idi, hamısı biz idi. Mən gedib tadım evə çıxana kimi 12 tane qurban kəsmişlər. Getdim qəbrimi də gördüm. Onun videosu da var, qəbrimi doldururlar sonra. Sonra Allah rəhmət eləsin, Əlzamin var idi. Əlzamin. O şəhid oldu bizim kətdən də, bizim kətçidir. Mənim yerimi ki, torpağımı çıxartdılar, mənim qəbrimi torpağını çıxartdılar, onu dəfn elədilər. Mənim yerimdə.